Uşağınız hələ danışmır və ya kəkələyir, məktəbə getmək istəmir, həmyaşıdları ilə ünsiyyətə girmir. Yeniyetmə övladınızı zərərli vərdişlərdən necə uzaq tutacağınızı düşünürsünüz? Ailənizdə yaranan ən xırda problemlər böyük münaqişələrə səbəb olur. Bu və digər sualların cavabını həftə içi 5 gün saat 14:20-də Logosla danışır psixoloqda tapacaqsınız. Ailənizin psixoloji sağlamlığını bizə etibar edin. Xoş gördük, hörmətli tamaşaçılar. Həftənin cümə günü və biz yenidən efirdəyik. Hər birinizi salamlayırıq, hər birinizə uğurlu gün arzu edirik. Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin təqdimatı, Bübxın Uşaq Qulluq Vasitələrinin baş sponsorluğu və Aminostil Dərman Preparatının sponsorluğu ilə Logosla danışır psixoloq efirdədir. Dəri müxtəlif funksiyaları yerinə yetirir. Daxili mühitimizin qorunmasında, su düz mübadiləsinin qorunmasında ifrazat kimi funksiyaları yerinə yetirir. Belə ki, fiziki, kimyəvi, toksiki təsirlərdən daxili orqanlarımızı qoruyur. Bizim dəri qan deposu kimi də bir orqan kimi fəaliyyət göstərir. Bu funksiyaları qorumaqdan ötürü dərimizə ciddi qulluq etmək lazımdır. Körpə uşaqlarda dəriyə qulluq böyük rol oynayır. Onların sağlamlığında, düzgün inkişafında böyük rolu var. Dərinin mükəmməl funksiyalarını qorumaq üçün ona qulluq etmək lazımdır. Vaxtaşırı təmizləmək, nəmləndirmək, sakitləşdirmək, yaranan iltihabı və digər problemləri vaxtında aradan qaldırmaq lazımdır. Uşaqların qulluğunda 60 illik təcrübəsi olan Alman dəqiqliyi ilə hazırlanmış Bübxın məhsulları bu problemlərin həllini özündə cəmləşdirir. Stili təklif edirik. Amin turşuları ilə zəngin, damcı formalı aminostil ilə uşaqlarınız sürətlə inkişaf edəcək, rahat qidalanacaqlar. Heç bir zərər olmayan bu məhlul immun sistemini gücləndirir və körpələrinizi müxtəlif xəstəliklərdən qoruyur. Uşaqlarda əqli və fiziki inkişafın, boyun uzanmasına və nitqin yaxşılaşmasına təsir göstərir. Aminostil yalnız uşaqlar yox, böyüklər də qəbul edə bilər. Aminostil sağlam inkişafın sağlam təməli. Məhlulu apteklərdən reseptsiz əldə edə bilərsiniz. Hörmətli tamaşaçılar, əziz valideynlər, son zamanlar yəqin ki, siz də müşahidə edirsiniz ki, bir çox həm öz uşaqlarınızda ola bilər və ya qohum, qonşu uşaqlarında da uşaqlarda davranış, nitq və psixoloji problemlər müşahidə olunur. Nədənsə, müəyyən səbəblərdən, təbii ki, səbəblər müxtəlif ola bilər. Və belə valideynlər, belə insanlar düşünürlər, necə edim, hara müraciət edim və yeni metodikalardan, yəni bu problemlərin çözülməsində istifadə edilən yeni metodikalardan bəlkə də bir çoxlarınız xəbərsizsiniz və elə ona görə də qərar aldıq ki, bugün uşaqlarda, nəinki uşaqlarda, bu böyüklərdə də ola bilər, davranış, nitq və psixoloji problemlərin aradan qaldırılmasında deməli, tətbiq olunan bioakustik korreksiya cihazı haqqında sizə məlumat verək və bu cihaz, bu metodika qeyd etmək istəyirəm ki, qonşu ölkələr arasında yalnız Azərbaycanda tətbiq edilir və təbii ki, yalnız Logos Psixoloji Nitq və İnkişaf Mərkəzində tətbiq edilir. Onu da qeyd edim ki, öncələr bunun üçün Rusiya üst tuturdu insanlar, amma indi ehtiyac qalmadı, çünki Logos da artıq bu terapiya həyata keçirir. Və təbii ki, bizim studiyamızda çox təcrübəli bir mütəxəssisimiz əyləşib ki, məhz bu bioakustik cihaz vasitəsilə uşaqlarda və böyüklərdə bu problemləri aradan qaldırır. Mən onu təqdim etmək istəyirəm sizə. Studiyamızın qonağı Gənclik filialının neuropsixoloqu Vüsalə Qasımovadır. Vüsalə xanım, xoş gördük sizi. Çox sağ olun, teşekkür ederim. Biraz uzun giriş etdim, çünki məlumat vermək istədim ki, bilsinlər ki, bu bir effektiv bir üsul var, Logosda tətbiq edilir. O haqda təbii ki, siz məlumat verəcəksiniz. Bir də sizi salamlayıram, Vəfa xanım. Demək istəyərdim ki, el arasında həmin o aparatı bak adlandırırlar. Çünki xəstələr müraciətində həmişə o sualı bizə verirdilər ki, bak var sizdə, bak var. Çünki bilirsiniz ki, 2 ildir fəaliyyət göstərir bizdə transkranial mikropolarizasiya. Şükür Allaha, Terana xanım bizə dəstək oldu, o aparatı biz gətirə bildik. Demək istəyərdim, bu müalicəvi
fizioterapevtik üslubdur. Yəni uşaqlara heç bir belə deyim təsir eləmir. Uşaqlar adətən iynə olsun, nəsə belə ağ xalatlar görəndə qorxurlar. Bu ümumiyyətlə o qədər sadə bir aparatdır, kompüterdir, qulaqçıqlardır. Uşaq görəndə yəni adi bir reaksiya göstərir. İstəyərdim biraz məlumat verim, necə bu aparat təsir eləyir beynə. Birincisi, hamı bilir ki, elektroensefaloqrama EEG deyirik də, elektrik dalğalarını biz çəkirik beynin, uşaqlarda da, böyüklərdə də. Həmin o elektrik dalğaları bizim kompüter vasitəsilə çevrilirlər musiqiyə. Həmin o elektrik dalğası elə bir loru dillə desək, uşaq öz beynin səsini qulağı asır, dinləyir. Ona görə də hər uşaq üçün individualdır. Və başlayır həmin o musiqi insanın öz beynə təsir eləməyə. Zapasda olan bütün bərpa prosesləri var, onları başlayır oyatmağa və nəticədə bir-biri ilə sinir hüceyrələri başlayır əlaqəyə girməyə və əlbəttə ki, əgər uşaqda nitq qüsurudursa, ona təsir eləyir. Davranış pozğunluğudursa, ona ən çox istəyərdim biraz yönəm verim o davranış pozğunluğunda nələrə təsir edir. Çünki valideynlər əksəriyyəti bizə müraciət edən deyir ki, məsələn, aqressiyadır, autoaqressiyadır, tiklərdir, autizm sindromuna əziyyət çəkən uşaqlarda ən çox nə olur? Ora-bura gəzməkləri, bir yerdə fırlanmaqları, yellənməkləri, əllərini tez-tez sərpətməyi, gözlərini bir nöqtəyə dirəməyi, onların hamısına bu çox yaxşı təsir edir. Yəni, bu beyində balans tarazlama yaradır, uşaq sakitləşdirir, hətta böyüklərə o kömək olur da həmin bu aparat. Yəni, yorğun insanlarda, kim depresiyadan sonra da, çox işləyən insanlar, əksəriyyət, dəcə biz, mən aparatı gətirən kim öz işçilərimizə elədim, çox gözəl nəticələr verib, o deyiləri gözdə pərdə var eləmir, onlar götürülür. Yəni, bir sözlə, Vüsalə xanım, bu cihaz həm uşaqlara, həm böyüklərə tətbiq olunur. Vüsalə xanım qeyd etdi hansı hallarda və bunun belə deyək, istifadə sahəsi, tətbiq sahəsi genişdir. Demək olmaz ki, bir tək uşaqlar üçündür, demək olmaz. Effektiv nəticələr əldə edirsiniz, bilirəm ki, və bu dediniz ki, mexanizmi o musiqi vasitəsi ilə olur. İndi biraz daha geniş biz təbii ki, danışacaq. Mən studiya nömrələrimizi xatırladım. Əgər uşaqlarınızda davranış, nitq, psixoloji hər hansısa bir pozuntular varsa, belə deyək, normal uşaqda sadəcə bu problemlər var və ya xüsusi qayğıya ehtiyac olan, çünki Vüsalə xanım qeyd etdi ki, autizm sindromundan əziyyət çəkən uşaqlar və ya digər bəzi problemlərdən əziyyət çəkən uşaqlar üçün də tətbiq edilir. Siz bizimlə əlaqə saxlayın, 012-404-3110 canlı bağlantı nömrəmizdir. Sualınızı verin, görək mümkündür mü sizin uşaq üçün də bunu tətbiq etmək və 050-325-46-48. Bir də hörmətli tamaşaçılar, onu qeyd etmək istəyirəm ki, mən indi hal-hazırda sizə qeyd etdiyim nömrələr bizim canlı efirdə olan müddətdə siz bizə yaza bilərsiniz, zəng eləyə bilərsiniz. Bir də Logos-un nömrələri var ki, siz artıq ora qeydiyyat üçün müraciət edə bilərsiniz. Amma efirdən bizimlə əlaqə saxlamaq istəyirsə, səhv salmayın, görürsünüz indi canlı bağlantı yazılan nömrə ilə əlaqə saxlayın. Bəli, Vüsalə xanım, gəlin davam edək. Demək ki, mən çox istəyərdim uşaqlarda, o dediniz ki, xüsusi qayğı ehtiyacı olan uşaqlar, tək autist sindromlu uşaqlara kömək eləmir. Yəni, bir az mən istəyərdim ətraflı danışım nəyə kömək eləyir də, həm nitq, psixi, motor ləngimələr uşaqlara kömək eləyir. Down sindromlu uşaqları, hiperaktiv və diqqət yayınlığı orada. Yəni, mən ağır formalarını götürürüm. Çünki uşaqlar hansı ağır formadadırlar, o SDVQ deyirlər də rus dilində. Onu, hətta o uşaqları məktəbə götürmürlər. O dərəcədə uşaqlar özünü, belə deyim, narahat hiss eləyirlər, bir yerdə otura bilmirlər, səbirsizdirlər. Kəkələmədə çox yaxşı kömək eləyir. Uşaqlar hansı, belə deyim də, 2 yaşında, 3 yaşında nitqi olmayan uşaq başlayanda o proseduru 10 seans keçirlər uşaqlar və 3-4 ay hələ onun bu aparatın təsiri olur. Həmin o aylarda başlayır yavaş-yavaş, əlbəttə ki, uşaq birdən bizim kimi səlis danışmayacaq. Asta-asta başlayırlar söz birləşmələr, yavaş-yavaş keçirlər cümlələrə. Həmin o uşaqlarda demək bir də təkrar istəyərdim eləyim ki, burada yaş məhdudiyyatı yoxdur. Çünki bizdə polarizasiya var, orada yaş məhdudiyyatı var. Çünki bizə müraciət eləyəndə valideynlər həmişə sual verirlər. Mənim 15 yaşım var.
uşağımın, özür istəyirəm, 15 yaşım var. Bundan sonra danışacaq, sizcə nə qədər bu real bir şeydir də. Mən həmişə deyirəm, sizin məqsədiniz indi uşağın nitqi yox, uşağın özünü tanımasını, özünü idarə etməyi cəmiyyətdə və evdə. Yəni, su istəyəndə o uşaq işarə eləsin, özünə qulluq eləsin, yəni özünün gigiyenasını gözləyə bilsin. Böyüklərdən biz həlbəttə ki, onu nəticəni əldə etmərik də. Bəli. Bir sözlən ilk öncə siz demək ki, bu cihaz vasitəsilə uşaqların əqli inkişafını ilk öncə normaya gətirdikdən sonra artıq nitqində olan o qüsurları aradan qaldıra bilirsiniz. Və bilirəm ki, orada təbii ki, həm cihaz, həm orada siz neuropsixologsınız. Bəli. Orada sizin öz terapiyalarınızda təbii ki, yer tutur, bir tək cihaz deyil. Bir də mən xüsusi istəyirəm ki, siz onu vurgulayasınız ki, bəzən cihaz vasitəsilə müalicələr aparlanda deyirlər ki, cihazın şuası yoxdurmu, ya nə isə belə təsiri yoxdur ki, çünki biz söhbət elədik və siz dediniz ki, tamamilə zərərsiz bir cihazdır. Mən təsdiqləyirəm, bəli, tam zərərsizdir. Maksimal nə biz bundan gözləyə bilərik? Yəni, hələ elə olmayıb ki, uşağı kömək eləməsinlər. Yəni, mən Peterdə, Sankt-Peterburg şəhərində, mən gedəndə həmin o klinikaya da, harada bu istisal olubdur həmin bu aparat, deyir ki, olmayıb kömək. Bunun azı çoxu var, bu biri. İkincisi, çox istəyərdim qeyd edəyim ki, valideynlər elə bilməsin ki, əgər bu aparatı biz qoşuruqsa, uşaq sabıqdan fərqli. Yəni, bu 5-ci günü elə bir o seyirli çubuğu vururuq, həmin şey gözləməsinlər. Həlbəttə ki, burada bizə lazımdır. Neçə müddət, Salih xanım, mən elə bu sualı sizə verəcəkdim ki, yəni bir uşağın normal həm əqlini, həm nitqini inkişaf etdirmək üçün, çünki sizə deyirsiniz, müraciət edəndə uşağın zehni də inkişaf etməyib, nitqi də inkişaf etməyib və bir sıra digər problemlər var. Bunu təbii ki, bir günə, iki günə olmur. Amma deyək ki, minimum, maksimum müddətlər nə qədərdir? Birincisi öndə gedən birində psixoloji inkişaf olur, obrisində nitqi inkişaf olur. Ona görə də həlbəttə ki, uşaq müraciət edəndə ikisindən də əziyyət çəkir, yəni geri qalır. Aparatı eləyəndən sonra, onsuz da 4-cü, 5-ci seansda valideyn dəyişirik. Nə qədər uşaq balacadır, o qədər biz tez nəticə əldə edirik. 3 ay, 4 ay ərzində onun hələ təsiri olur beyində. Yəni, çünki hüceyrələr bir-birinə əlaqəyə gedənə kimi bu zəncirvari bütün beyinə yayılır və həlbəttə ki, biz onun funksiyalarını görənə kimi, beynin idarə etdiyi funksiyaları, onu bir müddət lazımdır. Astas, ona görə biz məsələn deyirik, 3 aydan bir tam normal, yəni belə deyim də, ensiflaqrammalı uşaqlarda tam normal, yəni demək istəyirəm ki, epilepsiyası olmayan, biz onu həm polarizasiya eləyirik. 3 aydan sonra bak tədbiq eləyirik. Ondan sonra yenə polarizasiya. Tam normaya gələnə kimi. Bəli. Vüsalə xanımın qeyd etdiyi polarizasiya haqqında da danışacaq. Çünki o fərqli bildiyim fərqli-fərqli cihazlardır. Amma məlumatlarımız var, hörmətli tamaşaçılar. Onu qeyd edim ki, dünəndən etibarən Logos-da möhtəşəm kampaniya start verilib. Mən dünənləri qeyd etmişdim. Bugün də qeyd etmək istəyirəm ki, qarşıdan gələn bir sıra bizim bayramlarımız var. Yeni il, Dünya Azərbaycanlılarının həmrəyliyi günü və buna görə də 30 dekabra Logos-un Bakı və bölgə filiallarının hər birində yüksək ixtisaslı mütəxəssislər tərəfindən ödənişsiz ilkin və loqopedik müayinələr aparılacaq. Əgər sizin övladınız hər hansı bir psixoloji narahatlıqdan əziyyət çəkirsə, nitqində ləngimə varsa, davranışlarında aqressiya sərgilənirsə, məktəbə getmək istəmir və dərslərində zəifdirsə, müraciət edib aksiyadan yararlana bilərsiniz və ətraflı məlumat əldə etmək istəyirsinizsə, 050 580 4648 nömrəsi ilə əlaqə saxlayın. Mən bunu Vüsalə xanımın artıq burada verdiyi məlumatlara güc olaraq deyirəm ki, bilin ki, Vüsalə xanım gedə bilərsiniz, uşağınız müayinədən keçirəcək, konsultasiyası ödənişsiz olacaq, amma təbii ki, artıq orada başqa prosedurlar var, ona sizi yönləndirəcək. Və proqramımızın sponsorları, hörmətli tamaşaçılar, baş sponsorumuz Bübxın uşaqlar üçün qulluq vasitəsləridir və bildiyimiz kimi dəri müxtəlif funksiyaları yerinə yetirir, fiziki, kimyəvi, toksik təsirlərdən daxili orqanlarımızı qoruyur. Bu funksiyaları qorumaqdan ötürü dərimizə ciddi qulluq lazımdır. Bu səbəbdən də körpə uşaqlarda dəriyə qulluq böyük rol oynayır. Vaxt aşırı onu təmizləmək, nəmləndirmək, sakitləşdirmək, yaranan iltihabı və digər problemləri vaxtında aradan qaldırmaq lazımdır. Uşaqların qulluğunda dayanan 60 illik təcrübəsi olan Alman dəqiqliyi ilə hazırlanmış Bübxın məhsulları bütün problemlərin həllini özündə cəmləşdirir. Uşağınızın sağlamlığını Bübxənə etibar edin.
Və qeyd edim ki, Bübxəm məhsulları tam orijinaldır, buna əmin ola bilərsiniz. Yəni, birbaşa Almanyadan Azərbaycana gətirilir. Və proqramımızın sponsoru Unity Company şirkətinin Aminostil dərman preparatıdır. Aminostil əvəz olunan və əvəz olunmayan zülal kompleksindən ibarət preparatdır. Nevroloji statuslu uşaqlara əsəbilik, yuxusuzluq hallarında, iştah zəifləməsi, boydan geri qalan, immunitet, yaddaş zəifliyi, çəki defisiti olan uşaqlara nitkin gecikməsi və kəkələmə, xroniki xəstəliklər keçirmiş uşaqlara əməliyyat sonrası sağalma müddətində və bir çox xəstəliklərin müalicəsində uşaqlarla yanaşı böyüklərə də tövsiyə olunur. Qeyd edim ki, bütün apteklərdən reseptsiz əldə edə bilərsiniz. Və geri gəlmişkən, hörmətli tamaşaçılar, bilirsiniz ki, biz uşaqlarda nitq, davranış, psixoloji olan problemlərdən danışırıq və onların aradan qaldırılmasında tətbiq olunan müasir metodikalardan sizə hal-hazırda məlumat veririk. Üsalə xanım cihazlar haqqında danışır. Mən də onu qeyd etmək istəyirəm ki, bizim sponsorumuz Aminostil dərman preparatı da məhz nitq qüsurlarında uşaqların psixoloji durumunda yaranan problemlərin aradan qaldırılmasında effektiv vasitələrdən biridir. Çünki indi hal-hazırda Üsalə xanım razılaşarsınız ki, siz bu sahədəsiniz. Siz daha yaxşı bilirsiniz ki, problem varsa onun həlli də var. Şükürlər olsun ki, həm tibb inkişaf edib, həm psixologiya elmi, bütün ümumiyyətlə sahələr sürətlə inkişaf edir və yeniliklər var. Bunu sadəcə sizin bilməyiniz lazımdır. Bu da bizim vasitəmizlə, yəni biz edirik, əlimizdən gələn edirik. Davam edək paralizasiya, düz demədim deyəsən. Paralizasiya. Mikroparalizasiya. Bəli, vasitələrindən. Onu biz üçün 2 ildir tətbiq etmişim. Keçən il hətta mən çıxış eləmişim. Sizə bu logos verilişində ətraflı məlumat vermişəm. Əgər hüceyrələr yetişmirsə, biz mikropolarizasiyanı istifadə eləyirik. Amma əgər... Salih Hanım, çox üzr istəyirəm, çünki siz bu haqda geniş danışacaqsınız. Deyirlər, tamaşaçımız var və bayaqdan gözləyir, gözlətməyək. Alo. Alo. Buyurun, Şahin bəy, işləyirik sizə. Salam, salam. Mənim sualım Salih Hanım adı. Mən də bizdə qız uşağıdır. 5-ci sinif tələbəsidir, məktəblidir. Alo. Bəli, eşidirik sizi biz. Buyurun. Bu uşaqda gecələr sidik qaçırmalar olur. Çox həkimlər qalmışam. Yəni, heç birini xeyir olmayıbdır. Mən yəni, bilmək istəyirəm, görüm, bu psixoloji bir problemdir. Yolda nevri patolog yanlarında çox olmuşam. Yəni, onun müalicələrində xeyir olmayıbdır. Aydındır. Təşəkkür edirik. Problemi, deməli, uşaq gecə yatanda 5-ci sinif tələbəsidir və gecə yatanda gecə altını isladır. Enures problemi var. Aha. Və tamaşaçının sualı budur ki, bu psixoloji bir problemdir, yoxsa başqa bir səbəb var? Birincisi, o əlbəttə ki, müayinələrdən keçməlidir həkimlərdən. Biz bilməliyik ki, beynə siqnal gedir ki, o uşaq sidiyə getmək istəyir, yoxsa yox. Çünki bizim aparat ona kömək eləyir, amma onu biz bilməliyik. Yəni, bir o siqnal məsələdirsə, onu biz eləyir. Ola bilsin, psixoloji durum ola bilər. Yəni, hansı mühitdə uşaq böyüyür? Evin şəraiti necədir? Yəni, ata ilə mamanın, ananın münasibəti, dostları ilə. Çünki o təsir eləyir uşağı. Qapalı uşaqlarda olub bilir. Amma nəzəri yenə də gətirim ki, müayinələrdən keçəndən sonra, yəni həkimlər yəni ki, ona müayinə eləyibdir və nəticəyə gəliblər orada, yəni kökünü bilməlidirlər. Bəli, ilk öncə, demək, tamaşaçımızın sualının cavabı belə oldu ki, həkimdən keçdikdən sonra diaqnoza uyğun olaraq, əgər psixoloji səbəb dəndirsə, siz kömək edə bilirsinizmi? Bəli, bir də o siqnal məsələsi dediniz. Siqnal məsələsini də siz həll edirsiniz, yoxsa onu həkim həll edir? Yox, o siqnal məsələsi olanda biz bak istifadə eləyirik. Psixoloji durumdan bir. Yəni, mən yenidirim ki, bak aparatını biz təkcənə onu tədbiq etmirik. Mütləq yanaşı olmalıdır. Logopedik iş, psixoloji iş, pedagoji işlər, idman, düyü bütünləmə. İndi sizdə verilişdə çıxılış eləyiblər hamısı. Yəni, burada da həmçini psixolog da uşaqla məşğul olmalıdır. Həm də ki, biz bak terapiyanı indi hal-hazırda istifadə eləyirik. Deməli, Şahin bəyə buradan müraciət edirik və qeyd edirik ki, əgər həm də qeyd etdi ki, özü bir çox həkimlərdə olub, bunun yəni həllini tapa bilmirlər. Amma siz müraciət edin logosa, indi hal-hazırda eşitdiniz, yəqin aksiyalar da var. Ayın 30-una qədər konsultasiyalar ödənişsizdir. Müraciət edin, əgər əlinizdə, o belə deyə də, diaqnozun cavabları da varsa, gedə bilərsiniz elə Vüsali xanımın yanına, sizi istiqamətləndirəcək. Və biz davam edirik, mən çox üzr istəyirəm, siz cihaz vasitəsilə, yəni cihaz haqda danışırsınız. Mən onu demək istəyərdim ki, ensefaloqramada beyində göstərəndə ki, uşaqlarda hüceyrələr yetişməyib, orada mütləq olar
onları yazırlar. Onda biz istifadə edirik polarizasiya ilə bakı yanaşı. Yəni fikirləşməsinlər biz sabah deyəndə birinə mən xəstəyə təyin eləyəndə ki, bak lazımdır ancaq. Fikirləşir ki, hə niyə ancaq bak? Bəziləri deyirsə, niyə ikisini təyin edir? Biz onun maneələrin üzərində əsaslanaraq təyin eləyirik. Bakı istəyərdim bir də qeyd edim ki, uşaqlarda heç bir ziyanı yoxdur. Bu bir. İkincisi, yaş məhdudiyyəti yoxdur. Nə qədər kiçik yaşca siz müraciət eləsəz bizə, o qədər də tez nəticələri əldə edəcəklər uşaqlar və valideynlər. Demək istəyərdim ki, agresiv uşaqlar elə 3-cü, 4-cü seansda yavaş-yavaş başlayırlar. Əksəriyyəti agresiv uşaqlarda, sonra davranış pozğunluğu, yəni demək istəyirəm, bir saniyədə yerində otura bilməyən uşaqların əksəriyyəti nitqi də olmur. Çünki beyin çatdırmır gördüyü əşyanı ya da demək istədiyi sözü belə deyim də səsli bizə təqdim eləsin. Nəyə görə? Çünki o qədər impulslar tez-tez olur beyində. Uşaq çatdırmır o sözü deməyə. Bəli. Həmin o balansı biz bakla yaradırıq. Yaradırsınız. Hı-hı. Və bax, deməli WhatsApp nömrəmizə tamaşaçılar yazırlar. Mən vaxt yoxdur. Yazırlar ki, uşağım aqressivdir. 3-cü sinifdə oxuyur, zehni zəifdir. Sonra nitqi yoxdur. 4 yaşı var, nitqi yoxdur. Hı-hı. Nitqin olmaması, yaddaş zəifliyi, aqressiya. Bu biakustik cihaz vasitələri aradan qaldırılır mı? İndi mən istəyərdim o həmin o deyim hansı diaqnozlarda biz istifadə edirik ki, bizim tamaşaçılara da biraz aydın olsun. Nitq ləngiməsi, psixoloji inkişafın ləngiməsi, psixi inkişafın ləngiməsi, davranış pozğunluğu, uşaqların hansı nitqi yoxdur. Nitqi başa düşməyən onlara deyilir sensoralaliya. Kim yaddaşdan əziyyət çəkir uşaqlar. Oxuya bilmir, səbri çatmır, bir mətni tamamlasın. Əksəriyyəti valideynlər bizim yanımıza gəlir ki, mən uşağın yanında oturmasam o dərsi oxuya bilmir. Xəttləri pis olan, hansı qaralayır daimi, iri hərflərini, ya çox xırda hərflərini, onlar hamısı beynə əlaqəli. Ona biz deyirik ki, vışı psixiki funksiya. Deməli, yüksək psixi funksiya düzgün yerində olmaması. Bəli. Bax, yazırlar ki, zehni ləngiməsi var. O cihaz kömək eləyə bilərmi? Orada bilsiz necə olur kömək, prosta siz bu işdə deyilsiniz, mən onu nəzərdə istəyərdim nəzərinizə çatdırım ki, bunlar fikirləşirlər ki, biz aparat eləyəndə uşaq tam normaya gələcək. Əlbəttə ki, ona kömək eləyəcək, amma nisbi. Amma yəqin ki, bir vaxt lazımdır. Əlbəttə ki, uşaq özünü davranmağını, yəni cəmiyyətdə, tutağım ki, evində tam normal şəraitdə, yəni davranmağı, amma əgər bu zəka tutağım ki, zəkadan əziyyət çəkirsə uşaq ya da əqli geridirsə, əlbəttə ki, o tam normaya çatdıra bilməyəcək. Bəli. Müsalə xanım, mən təşəkkür edirəm. Təəssüflər olsun, vaxtımız sona çatdı. Hörmətli tamaşaçılar, xatırladın ki, studiyamızın qonağı Gənclik filialının neyropsixoloqu Vüsalə Qasımova idi və müraciət edə bilərsiniz. Sonda təbii ki, gözəl geyimlər üçün Mary Fashion dərin təşəkkür edirəm və hər birinizə uğurlu həftə sonu arzu edirəm. Gələn həftə görüşərik. Hələlik.